Cavan 15 yaşında, 20 yaşında qızlarımız baxır efirə. Bunun evladı var, amma özü bilmir kimdəndir bu evlad. Hele şey olar. Heç məndə deyil. And olsun Allaha ki, bunların yiyəsi yoxdur. Qardaşı dədəsi anası olan, evi, ocağı eli olan, elə söz danışar ha. Sən uşağın hardandır bilmirsən sən. Ha, elə şey olar ha. Bunun nə efirə deyirsiniz? Nə zibil yemisən, qoy arxada qalsın, efirdən kənarda qalsın. Necə efirdə onu, heç aparıcının da ixtiyarı yoxdur, onun üzünə vursun. Qıraqda nə zibil yeyib, bunu efirə niyə verirsiniz ki? Cavan yetişən uşaqlarımız var, evlatlarımız var. Mən inanın Allaha bu televiziyalara baxa bilmirəm. Mən sinir xəstəsi olmuşam artıq. Niyə görə? Mənim özümə qalsa mənim heç bir problemim də yoxdur. A'dan Z'yə indiyə qədər nə yol gəlmişəm, mən fəxrlə də gəlmişəm. Mənim heç nə də o necə deyərlər, eynimdə deyil. Ehtiyat eləmişsin. Qardaş, başıma dönüm, elə deyil. Bu şeyləri efirdə vermək olmaz. Bu filankəsin ərindən filankəsin uşağı filan. Belə şeylər eləməzlər. And olsun Allahın izzət-i cəlalına ki, xalq pozulur. Cavan yetişən uşaqdır. Bunun ağlı da lüləmayadır, heç bilmir dünyada nə var, yox. Bunlar elə başa düşür ki, belə də dünya olar. Amma biz keçən həftə reytinqlə, Azərbaycan reytinqinə qurbanına çevrilmişik. Mən sizə yenə də deyim. Hələ şey olar. Mən hər dəfə deyirəm, baxın, insanlar da bundan narazıdır. Onlar Azərbaycan mədəniyyətini, incəsənətini şikəst ediblər. Bu günləri mən bura xalq artistləri çağırıram, əməkdar artistləri çağırıram. Oxuyurlar, güya elə çıxır ki, cəmaat bayağılığa daha meyillidir. Ona görə olmaz belə eləmək. Ay qardaş, yo, bax. Musiqi getdi o üzə. Musiqi oxundan çıxıb getdi. Ha qardaş, Azərbaycan xalqı qeyriyyətli, vicdanlı xalqdır. Hələ nətər olsa işi görməzlər. Elə şey olur ki, elə nətər olsa danışırlar. Azərbaycan əxlaqsız deyil. Azərbaycanın elə oğlanları, elə qadınlar var ki, and olsun Allah, xanımlar belinə bağlayar, nətər gələr o, nətər avtomatı gedər düşmənin üstünə. Elə deyil axı, qadınlarımız elə deyil axı. 2 dənə qadın çıxardırsınız, xalq eləmişsiniz əxlaqsız. Sənin də oturduğunu axşam verişdən